Deməli əziz izləyicilər, indi isə gəlin bu hadisəni əsaslandırmağa çalışaq. Niyə görə belədir? Əvvəla biz burada fırlanma hərəkətini xarakterizə etmək üçün ətalət momenti anlayışından istifadə edirik. Ətalət momenti nədir? Qısa şəkildə mən sizə izah edim. Düzdür, orta məktəbdə biz fırlanma hərəkətini dərin keçmədiyimiz üçün ətalət momenti anlayışına baxmırıq. Olimpiadlarda və ali məktəb fizikasına baxılır. Amma mən qısaca deyim ki, bax irəllənmə hərəkəti düşünün. İrəllənmə hərəkətində kütlə düşünün. Yadınıza gəlirsə biz kütləyə tərif verəndə nə deyirdik? Demişdik ki, kütlə irəliləmə hərəkətində cismin xarici təsirə göstərdiyi ətalətliyi xarakterizə edir. Yəni xarici təsirə göstərdiyi bir növ müqaviməti xarakterizə edir Lorəndə desə. Yəni kütləsi çox olan cisim irəliləmə hərəkətinə onu biz gətirən zaman kənardan elə biz irəliləmə hərəkətinə dartmağa dartan zaman da belə düşünün. O kənar təsirə daha çox müqavimət göstərir, göstərir kütləsi çox olan cisimlər. Gözünüzün qabağına gətirin, elə bir ki, kütləsi çox olan bir cisim gedir, dartırsınız onu. Onun sürətini artırmaq istəsəz nə edə bilərsiz? Daha çox qüvvə tətbiq etməlisiz. Niyə? Çünki kütləsi çox olan sizin ona göstərdiyiniz təsirə o da əks istiqamətdə daha böyük ətalətlilik, yəni əks belə deyim, müqavimət göstərir. Bu səbəbdən də kütlənin irəliləmə hərəkətində funksiyası nədirsə ətalət momentinin də fırlanma hərəkətində funksiyası olur. Ətalət momenti baxın burada gördünüz i hərfi ilə işarə olunur. Bu ətalət momentidir. Ətalət momenti də bir növ fırlanma hərəkətində cismin xarici təsirə, yəni hərəkətə göstərdiyi bir növ müqavimətdir. Yəni irəlləmə hərəkətində kütlə nədirsə, fırlanma hərəkətində də ətalət momenti odur. Ətalət momenti çox olan cisimlər fırlanma hərəkətinə qarşı daha çox müqavimət göstərir. Yəni bu ətalət momentinin hesablanması hissəsinə gəlmirəm. Bunlar yenə dediyim kimi inteqraldan gəlir. Növbəti videolarımızda ona mən baxaram. İndi uzun olmasın deyə mən hazır şəkildə vermişəm sizə. Fikir verirsinizsə, içi boş silindrin ətalət momenti MR kvadratıdır. İçi dolu silindrin ətalət momenti 1/2 mr kvadratı. Yəni buradan məntiqlə görə bilərsiniz ki, içi dolu silindrin ətalət momenti 2 dəfə azdır. Yəni bu nə deməkdir? İçi dolu silindr fırlanma hərəkətinə daha az müqavimət göstərir. Yəni daha az müqavimət göstərdiyi üçün də, düzdürmü? Yerə daha tez çatacaqdır. Yə ona görə də içi dolu silindr yerə daha tez çatlar. Təbii ki, bu bizim belə deyək də məntiqi yanaşmamız idi ki, məntiqi yanaşma ilə tutduq ki, fırlanma hərəkətində içi dolu silindrin xarici təsirlə göstərdiyi müqavimət az olduğundan ə, içi dolu silindr daha tez yerə çatdı. İndi gəlin əsaslandıraq. Görək bəs neçə dəfə tez çatacaqdır? Yəni həqiqətən dəmi belədir. Birinci gəlin baxaq. Fərz eləyək hər hansı bir silindrdir. İndi ayırmıram. İçi dolu və ya hələ boş, fərq eləmir. Bu sərbəst buraxılır, mail müstəvinin bir h qədər müəyyən hündürlüyündən, mail müstəvinin uzunluğuna da l deyirəm. Deməli bu sərbəst buraxılır və gəlir görək mail müstəvinin ən aşağı nöqtəsinə çatanda bax həmin bu silindir. Gəlin görək onun sürəti nəyə bərabər olacaq? Ta ki ən aşağı nöqtəyə çatanda kütlə mərkəzinin sürəti bir v qədərdir. İndi enerjinin saxlanma qanununu yazsaq, başlanğıcda bu sərbəst buraxılır, düzdürmü? Deməli bunun mali müstəvinin yuxarı və aşağı nöqtələrindəki tam enerjiləri bərabər olmalıdır. Bir nöqtəsindəki tam enerji nədən ibarətdir? Potensial enerjisi var, kinetiki varmı? Xeyr, sürət 0-dır. Deməli bir nöqtəsində ancaq bunun potensial enerjisi var MJH. 2 nöqtəsinə gələndə isə bunun yerə nəzərən potensial enerjisi 0-dır. Bunun həm nəyi var? V sürəti var. Yəni başqa sözlə kinetik enerjisi var və bir də ən önəmli hissə Bura da fırlanma hərəkəti olduğu üçün bax bizim yazdığımız bu mv kvadratı bölü 2 bu irəliləmə hərəkəti zamanı cismin sahib olduğu kinetik enerjidir. Bizim bu silindir həm də nə edir? Mərkəz ətrafında omega bucaq sürəti ilə fırlanır da, fırlanmadan dolayı da bir kinetik enerjisi var. Orda i omega kvadratı bölünsün 2-dir. i burada əlait momentidir. Qutardı getdi. İndi burada biz silindrin sürüşmədən dilləndiyini fərz edirik. Sürüşmədən dilləndən mən nədir? Onun növbətində dərslərdə daha ətraflı izah eləyəcəm. Sadəcə bilin ki, sürüşmədən dillənmə zamanı baxın bu səthə toxunma nöqtəsinin yerə nəzərən sürəti 0 olmalıdır. Bu səthə toxunma nöqtəsinin də yerə nəzərən sürəti 0 olması üçün silindrin mərkəzinin sürəti omeqa r şəklində hesablanmalıdır. Əslində bu düstur elə hamımız bilirik. Yəni məncə problemli bir düstur deyil. İndi isə gəlin biz sürətin omeqa ifadəsini buradan təbii ki omeqanı taparaq gətirib burada omeqanın yerinə qoyaq. V = omeqa r dən təbii ki mən omeqanı tapmaq istəsəm eləcək v bölünsün r. Er. Gətirirəm yerinə qoyuram. Onda bizim ifadəmiz oldu mjh = mv kvadratı böl 2 üstə gəlinsin i bölünsün 2 vurulsun ameqan da yenə v bölür qoyanda v kvadratı bölünsün r kvadratı. Bax bu ifadəni aldıq. İndi bu ifadədə gəlin 1-1, 1-1 ətalət momentlərinə nəzər ala. Deməli, birinci baxıram nəyə? Birinci içi boş kürəy üçün baxıram. İçi boş kürəy üçün ətalət momenti nədir? mr kvadratıdır. Deməli həmin ifadədə yazıram munda. mjh bərabərdir m vurulsun v kvadratı bölü 2 üstə gəlinsin. i yinin yerinə yazıram nə? mr kvadratı m kvadratı bölünsün 2 r kvadratı vurulsun v kvadratı v kvadrat r kvadratları getdi m-lər də gedir alınır jh bərabərdir v kvadratı bölü 2 burada da v kvadratı bölü 2 elədi v kvadratı burdan da v-ni tapdıq elədi kök altda jh bax bu v bərabər kök altda jh içi boş silindrin nədir yerə çatan andakı sürətidir indi isə gəlin biz içi doğru silindr üçün baxaq. Eyni ifadədir yenə. MJH bərabər MV kvadratı bölü üstə 2 üstəgəlins. İndi E-nin yerinə 1/2 MR kvadratı yazıram. 1/2 MR kvadratı vurulsun V kvadratı böl 2 R kvadratı. Deməli yenə R kvadratları getdi. Hər tərəfdən R-lər gedir. Qalır JH bərabərdir V kvadratı bölü 2 üstəgəlins. V kvadratı böl 4. Elədi. 4 də 3 V kvadratı. V də burdan eləyir kökün altında. 4 4 JH bölünsün 3. Bu da içi dolu silindrin yerə çətin anda sürətidir. İndi mən sürətləri bilirəm ki, bilirəmsə bunları zamanla necə ifadə eləyəcəm? Deməli, bilirik ki, silindrlər aşağıya doğru bərabər təcizlə hərəkət eləyirlər, yəni sabit təcizlə hərəkət eləyirlər. Sabit təcizlə nə qədər yol gediblər hər ikisi? L qədər yol gediblər. Özdə sükunət vəziyyətindən başlayıblar da, düzdürmü? Onda belə deyə bilərik ki, bərabər təcizlə hərəkətdə gedilən yolun bizim üçün belə bir düsturu yazmalıyıq ki, sürətlə zaman arasında əlaqə yaratsın. V0 + V / 2 * t, yəni orta sürətin elinə zamanın hasilidir düsturudur. V0-ımız bizdə 0-dır. Onda olur nə? VT / 2. Burdan biz zamanı tapmış olsaq, elə 2L / V. Bax bu 2L / V silindrlərin yerə çatma müddətidir. Onsuz da L uzunluğu mail müstəvinin uzunluğu eynidir. Burdan göründüyü kimi silindrlərin yerə çatma müddəti sürətlə nədir? Tərs asılıdır. Yəni baxırıq ki, dolu silindrin yerə çatma sürəti boş silindrin yerə çatma sürətindən nədir? Daha çoxdur. Bunları fərqləndirək. Bu V1 olsun, bu V2. Yəni dolu silindrin yerə çatma müddəti boş silindrin yerə çatma sürətindən çoxdursa, onda deməli dolu silindrin yerə çat e, burada sürəti daha dorsa çoxdursa, onda biz buradan deyə bilərik ki, dolu silindrin yerə çatma sürəti, yəni son sürəti boş silindrin yerə çatma sürətindən çoxdursa, onda tam tərsinə. Dolu silindrin yerə çatma müddəti boş silindrin yerə çatma müddətindən daha kiçik olacaqdır. Baxasızlandırdıq. Bəs neçə dəfə az olacaqdır? Gəlin yazaq. Nisbət yazıram. Zamanlarla sürətlər arasını əlaqə qursam T1-in T2-yə nisbəti olur V2-nin V1-ə nisbəti. V2-ni mən V1-ə burada bilmək bölməsizəm kök altındakı h-lar gedəcəkdir, qalacaqdır. Kökün altında 4 bölünsün 3. Deməli burdan onda biz alırıq ki, T1 bərabərdir kök altında 3/4 vurulsun T2. Bunu da yaza bilərik 2 bölünsün kök altında 3 vurulsun T2. İrrasionaldan da azad eləmək istəsək 3/2 kök altında 3 T2. Yəni göründüyü kimi burdan biz aldıq ki, sonunda nəticə olaraq, sonunda nəticə olaraq boş silindrin yerə çatma müddəti dolu silindrin yerə çatma müddətindən 3/2 kök altlı 3 t2-ə qədər nədir? Daha çoxdur. Təbii ki, biz bunu biraz sadələşdirə də bilərik. Məsələn, kök altlı 3-ün qiyməti təqribənə götürə bilərik. Kök altlı 3-dən təqribi çıxacaqdır 1.7 falan. Deməli, onda kök altlı 3-ü 1.7 götürsək, 1.7-ni də mən horsam 2-yə 3.4, onu da təqribən 3-ə bölsəm hardasa 1.15. Yəni bunu biz təqribi yaza bilərik ki, T1 təqribən bərabərdir 1.15 T2-yə. Yəni qısaca boş silindir dolu silindirdən 1.15 dəfə daha keç çatır. Ya da tərsində dolu silindir boş silindirdən 1.15 dəfə daha tez çatacaqdır. Belə məsələni həll elədik. Ümid edirəm hər kəsə aydındır.